İlahiyyatçı Tural İrfanın sözlərinə görə İslam dinində yas məclisi və ya yas məclisində ehsan vermək anlayışı yoxdur. Ehsan deyilən anlayış var, amma onu yas məclisi və ya süfrə, yemək məsələsinə bağlamaq doğru deyil. Yas mərasimlərində insanların başsağlığı verməsinə görə yüngülvari çay süfrəsi təşkil edilməlidir. Ehsan sözünün mənası və mahiyyəti yaxşılıq, həsənə deməkdir ki, istənilən növ yaxşılığı ictimaiyyətə etmək ehsan adlanır. Bunu təkcə yeməklə, aş süfrəsi ilə məhdudlaşdırmaq da əlavə bir qəbahətdir. Ancaq yoxsa insanlar borc alaraq, kredit alaraq, bəzən də sələm faiz götürərək bir-birindən bəhsə girib dana kəsməsi, cöngə kəsməsi, halva, aş, növ və növ yeməklər təşkil etməsi qətiyyən düzgün deyil. Hətta bu bir növə harama da gətirib çıxarda bilər. Çünki dində israf bilirsiniz ki, haramdır. İlahiyyatçı onu da qeyd etdi ki, yas mərasimlərində insanlar sadəcə başsağlığı verməlidir. Əlindən gələn qədər də yas sahibinə maddi və mənəvi cəhətdən dəstək olmalıdır.